Amerika Birləşmiş Ştatlarının ölkəmizdəki səfirliyi Masallıda qadın sahibkarlar və yerli icma üzvləri üçün iftar süfrəsi açıb. Mərasimdə səfirliyin əməkdaşları, BMT-nin inkişaf proqramının rezident nümayəndəsinin müavini, proqramın layihə rəhbəri, dini qurumlarla iş üzrə Dövlət Komitəsinin və Qafqaz Müsəlmanları İdarəsinin nümayəndələri, rayonun sahibkar qadınları, milli qəhrəmanların və aprel döyüşçülərinin anaları iştirak ediblər. Tədbirdə çıxış edən Masallı rayon icra hakimiyyətinin başçısının müavini Aybəniz Qafarova mərasim iştirakçılarını qarşıdan gələn Ramazan bayramı münasibəti ilə təbrik edərək bildirib ki, BMT-nin inkişaf proqramının ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin birgə təşkilatçılığı ilə Masallı şəhərindəki Heydər Əliyev mərkəzində fəaliyyət göstərən Qadın Resurs Mərkəzinin 250 üzvü var. Onlardan 28 nəfəri sahibkarlıq fəaliyyəti ilə məşğul olur. Ötən il mərkəzdə keçirilən əmək yarmarkasında 21 qadın işlə təmin olunub. Daha sonra Amerika Birləşmiş Ştatları Azərbaycandakı səfirliyinin müvəqqəti işlər vəkili William Gill çıxış edərək bildirdi ki, bu il müqəddəs Ramazan ayı ilk müsəlman parlament respublikası olan qadınlara səs hüququ verərək gender bərabərliyini bərqərar edən Azərbaycan Xalq Cümhuriyyətinin 100 illik yubileyi ilə eyni vaxtda təsadüf edir. Azərbaycan Xalq Cümhuriyyətinin zəngin irsinin və bu irsin qadınların nailiyyətləri və onların cəmiyyətdə mühüm rolları vasitəsilə yaşadığını vurğulayan William Gill, bu il iftar süfrəsinin ilk dəfə bölgələrdə təşkil edildiyini, iftarda iştirak edən qadınların çoxunun ABŞ-ın İnkişaf Agentliyinin və BMT-nin inkişaf proqramının dəstəyindən faydalanaraq kiçik müəssisələr yaratmaqla özləri və ailələri üçün yeni imkanlar yaratmasından məmnun olduğunu diqqətə çatdırdı. Mərasimdə çıxış edən dini qurumlarla iş üzrə Dövlət Komitəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Yaqut Əliyeva, Qafqaz Müsəlmanları İdarəsinin sədr müavini Qəmər xanım Cavadlı, Qafqaz Müsəlmanları İdarəsinin Cənub bölgəsi üzrə qazisi Mirqiyas Təhməzov müqəddəs Ramazan ayı münasibəti ilə tədbir iştirakçılarına ən xoş arzularını çatdırdılar. Dualar oxunduqdan sonra iştirakçılara iftar verildi. Eyüb Məmmədov, Elviz Nəsirli, Masallı.